Bura əsasən yay vaxtları ölkənin müxtəlif bölgələrindən gələn turistlərin üz tutduqları Tovuz rayonunun Əsrik Böyük Qışlaq ərazisində yerləşən istirahət mərkəzləridir. Yay aylarında bu ərazilərdə olan 100 nəfərlərlə işsiz insanlar, xüsusilə də gənclər müvəqqəti də olsa burada işlə təmin edilərək ailələrinə çörək pul aparırlar. Bundan əlavə yerli kənd sakinlərinin ət və süd məhsulları burada yerləşən istirahət mərkəzlərinin sahibkarları tərəfindən alınaraq müştərilərə təqdim edilir ki, bu da dağ kəndlərində yaşayan sakinlərin yaşayış vəziyyəti xeyli yaxşılaşdırır. İstirahət mərkəzlərinin sahiblərinin sözlərinə görə isə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin Tovuz Regional Nümayəndəliyi bütün bunlara maneələr yaratmaq istəyir. Sahibkarlar həmçinin bildirib ki, kəsilmiş xırda və iri buynuzlu heyvanların ətlərindən Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları laboratoriya üçün nümunə götürür və qalan ətin satılmaması üçün onu qadağan edirlər. Laboratoriyanın cavabı isə bəzən bir ay, hətta daha çox çəkir ki, bu zamana kimi də kəsilmiş ət xarab olur. Süd məhsullarının kəndlərdən laboratoriyasız alışına da qadağalar qoyulur. Bir sözlə, burada çalışan sahibkarların fəaliyyətinə qəsdən Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin Tovuz Regional Nümayəndəliyinin rəhbərliyi tərəfindən maneələr yaradılır. Əsasən əti qəssəflərdən alırıq da, kəsim məntəqələrindən. Onlar da bizdən sertifikat istəyir. Amma bu hansı ki, burada insanlar var, öz ailəsinə istirahətə gəlir, özünlə ət gətirir. Bunlar deyir ki, siz o əti istifadə edə bilməzsiniz, pişirə bilməzsiniz, onun sertifikatı olmalıdır. Bir ay bundan qabaq bizim buradan ətdən nümunə göndərdilər laboratoriyaya. Laboratoriyanın cavabı bir ay çəkdi. Hansı ki, yaxşı bu kəsim məntəqəsində laboratoriya ona 10 dəqiqəyə, 5 dəqiqəyə ona peçat vurur, verir və oraya ödəniş olunur. İndi bu, əgər Tovuzda elə bir laboratoriya varsa, niyə bizim ətin laboratoriya göndərilməyi, belə deyim də, bir ay çəkdi, bir aya kimi cavab gəlməlidir. Bir aydan sonra da artıq o əti istifadə eləmək mümkündür ki, onu biz nəyəsə istifadə eləyək, hər hansısa bir müştəriyə verək. Problem iyul ayından mənim qıda gəlib mənim ətimi blomlayıb. Gör nə qədir eləyir. Hələ bir cavab yoxdur. Sahibkarlar qeyd edib ki, əvvəlcədən heç bir sahədə maarifləndirmə işləri aparılmadan onlara cərimələr tətbiq edilir. Artıq sahibkarlar yaranmış problemlə əlaqədar olaraq fəaliyyətlərini dayandırmağa məcbur olduqlarını bildiriblər. Məsələyə aydınlıq gətirmək üçün Aktanın məsul şəxsi Mansur Piriyev ilə əlaqə saxladıq. Mansur müəllim ətraflı olaraq agentliyə sorğu göndərməyimizi tələb etdi və qanunun tələblərinə uyğun olaraq avqust ayının 28-də rəsmi olaraq məsələyə aydınlıq gətirmək üçün sorğu verdik. Ayın 30-u və 31-i günləri isə əlaqə saxlamağımız baxmayaraq çox təəssüflər olsun ki, Qida Təhlükəsizliyi Agentliyindən heç bir açıqlama ala bilmədik. İnanırıq ki, sahibkarların qəsdən incidilməsi hallarının qarşısı alınacaq və əksinə sahibkarların fəaliyyətinə hər cür dövlət dəstəyi göstəriləcək. Qida Təhlükəsizliyi Agentliyinin cavabını isə hər zaman ictimailəşdirməyə hazırıq. Rəhmiyyə Hüseynova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.